Mənim evdə ailə uşağım, balalarım acından yanır. Bunu Allah Taala əyikətdir, qardaş. Qarabağ 57 kristol qabağına qoyub, paqqı satır üstündəki 5 mat çörək qazancı. Tutuq dama basır. Ki mən qabiliyyətli olmasam, silah götürüb gedib erməninin qabağında başımı gülləyə verməzdim. Mənim qabiliyyətim yerinə yetmişəm. İndi Əsəbəlinin döldöşü, Şahim Qasımov çıxsın ortaya, o da qabiliyyətin yerinə yetişsin. Nə olur qardaş, sizdən xahiş edirəm. Mən Hacıyev Məhəmməd Əli, İskəndəroğlu. İkinci qrup Qarabağ əlli. Azərbaycan bütövlüyü uğrunda gedən döyüşlərdə 70% sağlamlığımı itirmişəm. Sağlamlığımı itirdiyim üçün də bugün mən fəxr edirəm ki, mən torpağım üçün, millətim üçün, xalqım üçün qeyrətlə, vicdanla gedib döyüşmüşəm. Bu mənim borcumdur, yerinə yetmişəm. Bugün haqsızlıq, bizim cənab prezidentin xəbəri yoxdur, mən əminəm ki, bu işdə. Əsəbəli deputat, İmişlinin deputatı, Əsabil Qasımovu. Deputatın qardaşı oğlu Şahin Qasımov bu gördüyünüz bu dəqiqə hal-hazırda Bakı şəhərində 37 dənə yüksək mərtəbəli binalar tikdirir. Özlərini Allah qismət eləsin. Bugün bu gördüyünüz yerdə 232 kvadrat mənim obyektim var. Yəni var idi, sökülüb dağılıb, yox elədilər. Deməli bir gün bunlar bizi gəldilər, bir-iki dəfə buraları söküntüsü olanda yüngül pulla bizi allatdılar, nə bilim ora çəkmək, bura çəkmək, hədə qorxu gəldilər. Hətta ora qədər qatil ki, hökumət bizi, biz qazi, mazi, heç bir şey, yəni gözümüzün qabağında belə şey yoxdur. Gözün aç deyir, gözümə yaxşı bax. Mən buna dəfələrlə dedim ki, hər bir şeyi qoyaq bir qırağa, göydə Allahını unutma. Biz mənim 4 dənə övladım var, artıq 2002-ci ildən mən burada ticarətlə məşğul olub, üzr istəyirəm, balalarımı, övladımı onunla saxlayıram. Mən çəliyə sökənən bir insanam. O ona məhəl vermədi. Gecənin birində maşını diriyib, söhdü, traktorla. İçi dolu bizdə canlı çəkilişləri də var, canlı videosu da var. Gecə bizim xəbərimiz olmadan biz bilməmişik. Malımızı aparmaq şərti ilə yarım milyondan yaxın içində bahalı inşaat ayin oyunları, seyfimiz, nisiyə dəftərimiz, hər bir şeyimiz həmən ofisimizin içində, həmən dükkanımızda. Gecə ilə onu şuman eləyib torpağa qatdılar. Gördüyünüz kimi səhəri gətirib burada katlavan qazıb yerində bina qaldırırlar. Bugün 3-cü aya keçibdir ki, onun ofisinə getmək, ora-bura özümüzü öldürmək heç bir nəticə yoxdur. Bizi hədələməklə, bizi qorxuzmaqla. Kim sizi hədələyir? Çox pis, Haycan. Sizi kim hədələyir? Bizi Qasımov Şahin. O kimdir? Deməli, bayaq bildirdiyim kimi İmişli rayonun deputatı Əsəbəli Qasımovun qardaşı oğludur. Pulum da var deyir. Hökumət də yəni, mənə. Yəni şəxsən sizə deyir də bu sözü. Ancaq bizə deyir, qardaş. Burada mən öz binamın üstündə mən dəfələrlə 2-3 nəfər başımda dəstəklə, qardaşlarla getmişik. Nəticə yox. Get işinlə. Mən də öz dövlətimlə, öz prezidentimə üzümlü tutub xahiş edirəm ki, mənim heç bir imkanım yoxdur ki, gedəm haradasa bir şərait yaradam, mən balalarımı doladım. Mən prezidentimdən kömək istəyirəm ki, bu işdən məlumatlı olsun, belə haqsızlıqlarda mənə köməkdarlıq eləsin. Axır nəticəyə gəlmişəm ki, işimi bərpa eləyə bilməsəm, zahar kimi mən benzin götürüb özümü yandıracağım xalqın qarşısında. Sonuncu dəfə onunla nə zaman görüşmüşsünüz və nəsə təklif eləyib, yəni kompensasiya? Axırıncı səfər. İcra hakimiyyətindən bizə göstəriş verdilər ki, tapşırılıqdır. Gedin Şahinin yanına, Şahin müəllimi. Hansı icra hakimiyyəti? Nərmanovun icra hakimiyyətindən. Bəs Şahmar müəllim dedi, gedin onun yanına, tapşırılıqdır. Sizin dediklərinizi nəzərə alıb, köməkdarlıq eləyəcək. Gəldi onun yanına, heç dedi, mən sizi tanımıram, tanımaq da istəmirəm, çıxın gedin. Bəs siz yenidən icra hakimiyyətində məlumat verdiniz bu barədə? Dəfələrlə getmişik, heç bir kömək görməmiş. Getməkdən yorulmuşum. İcra hakimiyyətinin özünü təqdim edir Zəhmət olmasa. Vətən müharibəçiləri İctimai Birliyinin sədri Firidun Məhmədov. Birinci dərəcəli Qarabağ vilayəti. Məsələ burada nədir? Burada Azərbaycan Respublikası Konstitusiyasının 29-cu maddəsi. Vətəndaşın mülkiyyət hüququ ilə bağlı. Maddəsi kobud sürətdə pozulur. Birinci. Gəlib onun Məhəmmədəli Hacıyevə məxsus olan özəl kupçalı çıxarışlı mülkiyyəti darmadağın eləyib, talan eləyib, qarət eləyib, içərisində olan 500 min manata yaxın malı oğurlayıb, götürüb aparıb. Və bunun hamısının göstərişini verib Polex MMC-nin direktoru
Əsabil Qasımovun qardaş oğlu, onun iş icraçısı, yəni Poliks Emirci əslində Əsabil Qasımovdur. Millət vəkilinin, nətər millət vəkilini sələ bilmirik onu, gəlib burada bütün xalqın haqqını ödürür. Onun göstərişi ilə, onun göstərişi ilə gəlibdilər Məhəmməd Əlinin razılaşmadığını, yəni onların təklif elədiyi haqsız, haqsız, ədalətsiz təkliflə razılaşmadığını görüb, gecə ilə vurub uçurduqlar obyekti, traktorlara verib yerlə bir eləyiblər, içərisində malı qarışıq, oğuruş götürüb apar. Ortada toxunmaq olmaz, məhkəmənin toxunmaq olmaz qərarı olmasına baxmayaq. Məhkəmə qərarını çiğniyərək bu insan bunu edir. Təəssüflər olsun ki, bu günə qədər Şahin Qasımov və Əsabil Qasımov heç kim heç bir məsuliyyətə cəlb eləməyibdir. Onlar tutduqları əməldən heç peşmanda deyirlər. Onlar etdikləri talancılıq, qarətçilik, özgəsinin mülkiyyətini talan etmə, qarət etmə, oğurlama cinayət məsuliyyətlərini, cinayətlərini törətdikləri halda cinayət məsuliyyətinə cəlb olunmayıblar. Və bu gün Qarabağ əlləri yığışıb bura gələrək Məhəmməd Əli Hacıyevə həmkarlıqla dəstək edirlər, dəstək olurlar. Şanım dolu, axşam qapı bağlanıb, içində sefi, içində nisiyə dəftəri, içində nəyə gücümüz çatıb, dosta, qardaşa, hamısını nisiyə, nağdiyə alıb gətirib dükkanımıza yatızdırmışam. Özümün xəbərim olmadan traktora verib, malı yığıb kamaza götürüb aparıblar. Şanı da bak gördüyünüz kimi alt üst eləyib, torpağa qatıb, yerində 18 mərtəbəli bina qaldırırlar. Yenə deyirəm, bak bu dəqiqə bu maşının şüşəsini oğurub aparsam, tutun mənə davam atayaqlar. Gəlib bu boyda malı mülkü götürüb aparıbdı. Buna niyə bir çağır baş prokuror, daxil işlər naziri, hara baxırlar bu? Hara baxırlar deməliyiniz bu? Bağlarımız məhv oldum bundan kəndəsin. Allah qala başına gətirəcək bu yanar dağı, mənim evdə ailə uşağım, balalarım acından yanır. Bunu Allah talıya əgahdır qardaş. Bunu Allah Teala əgah eləyəcək. Cənab prezidentimizin bu işdən xəbəri yoxdur. Eşidirəm qardaş, eşidirəm. 3 aydır mənim üzr istəyirəm. Mənim körpə, iri balalarım evdacından batır. Bəs mən nətər eləyim? Bəs Əsəbəlinin oğlu görsən hardan meydi gəlir? Harda sürüşürmüş? Ay mənim balalarım acından batır, Allahsızlıq olmaz. Ay kişi biz əlilər olmasaydı, Allah haqqı, şəhidlər Allah rəhmət eləsin. Əlilər olmasa gəlib Bakıda oturmuşdu. Cənab prezidentimiz əskərləri. Bu dövləti, bu qranisi qoyan oğlanlarıq, bir gün zəril olmuşuq, şəhid olmuşuq. Bugün mənim sənətli, dokumentli yerimi Əsəbəlinin qardaşı oğlu 32 yaşında Şahin belə əlim fırırıya deyirəm, ə qardaş, biz əsəbi xəstə adamıq, niyə elə özün hərəkət edirsən? Deyirəm, mən idmançıyam, mənim duruşum belədir. Durun, basın çölə, belə haqsızlıq olmaz, ə qardaş. Bəs belə şey olar, başına dönüm səni. Evdə bina tikilir, bina, üçüncü mərtəbəni qoşurlar. Ver onların bir nəfər, görürsən Allah Teala onlara təqəzzət elədi, Allah Teala əgah elədi. Bir nəfər gəlsin bura, desin ki, sənin uşağın evdə acından batmağını ala, haqqını verirəm. Biz deyən yoxdur ki, sənin başına mən dönüm. Allah bir də qaçsın onların başını. Qardaş, o mənim işim deyil, onu Allah Teala eləyir. O Allahın işidir, Allahın işinə gözünün qarşısında mən burada təzdən ikinci səfər şəhid olacağım. Thank you.